Salam dostlar, xoş gördük hər birinizi. Bu dəfə mən sizə Spark animasiya filmi haqqında danışmaq istəyirəm. Əvvəla nəyə görə bu animasiyanı izləmək qərarına gəldim, onun səbəbini deyim. İlk növbədə səbəb o idi ki, bu film dublyaj olunub Azərbaycan dilinə Sinemazadə studiyası tərəfindən, əgər yanılmıramsa, və dublyajda Azər Aydəmir var idi. Mən bir növ özümə söz vermişdim ki, bu aktyor əgər hər hansısa bir filmdə çəkilsə və yaxud da onun yaradılışında bu aktyorun hər hansısa bir rolu olsa, mən o filmi izləyəcəm. Baxmayaraq ki, bu animasiyadır və Azər Aydəmir burada sadəcə olaraq dublyajda iştirak edib, əsas səbəb bu idi. Ona görə animasiyanı izləməyə getdim. Amma heç də peşman olmadım. Nəyə görə? Əvvəla ilk dəfə idi ki, animasiyanı bu qədər yüksək keyfiyyətlə səviyyəli dublyajını, animasiyanın səviyyəli dublyajını gördüm və bu animasiyaya 2 qiymət verəcəm. Bir qiymət sırf animasiyanın özünə görə, ki, animasiya bizim yerli məhsul deyil. 10 ulduzlu şkaladan 7 ulduzla qiymətləndirirəm. Yaxşı idi, maraqlı idi, izləməyə dəyər. Uşaqlarınızı aparıb rahat izlətdirə bilərsiniz, maraqlı alınır. Və əsas nöqtə dublyajı mən vurğulamaq istəyirəm. İlk dəfə idi ki, bu qədər keyfiyyətli, gözəl bir dublyaj gördüm. Ona görə də dublyajın həyata keçməsində əməyi olan hər kəsə minnətdarlıq bildirmək istəyirəm. Azərtürk Banka, Sinema Plus-a, Sinemazadəyə çox keyfiyyətli iş ərsəyə gətirmişdiniz və dublyaj işində kimlər olub, onların adlarını bir-bir yazmışam ki, unutmayım, hər kəsi qeyd edim. Dublyaj rejissoru Rövşən Məmmədli. Rövşən, halal olsun. Redaktor Xətai Əli, eşq olsun. Bundan başqa dublyaj edən aktyorlar Murad Dadaşov, halal olsun. Bu mənfi obrazı çox gözəl səsləndirmisiniz, xüsusilə sizin gülüşünüz mənə ləzzət elədi. Orada. Sonra Azər Aydəmir, Azər, halal olsun. Xüsusilə o an ki var, başını orada qəhrəman ekrana monitora çırpır. O anlarda yəni çox gülürdüm. Ümumiyyətlə Azərin dublyaj etdiyi obraz çox pozitiv obraz idi. Mənim xoşuma gəldi. İslam Mehrəliyev baş rolun ifaçısının dublyajını edib. İslam əla idi, super. Yəni əla seçiblər ümumiyyətlə dublyaj üçün seçilən səslər superdi. Hüsniyyə Mürvətova, Sənəbər xanım İskəndərli. Əla. Tural Əsədov. Tural Əsədov ümumiyyətlə, yəni bu işdə mən peşəkar sayıram bu insanları. Tural Əsədov möhtəşəmdir, çox bəyəndim. Cabir İmanov. Cabir İmanov kapitanın dublyaj edir orada. Super idi. Xüsusilə onun bir ləhcə mi deyim, şirinliyi mi deyim Cabir İmanovun səsində var. Ağnatik filmində də həmən o tərzlə danışırdı. Cabir İmanovun da dublyajını çox bəyəndim. Dublyaja görə bu animasiyaya 10 ulduzdan 10-lu da verirəm və hər kəsə tövsiyə edirəm ki, böylərə də tövsiyə edirəm bu animasiyanı izləsinlər. Ona görə ki, gözəl dublyaj olunub. Siz bunu izləsəz, şəxsən mən öz adıma deyim, zövq aldım bu animasiyadan. Xüsusilə də onun dublyajına görə bunda bir doğmalıq var. Eşq olsun sizə bu işinizə görə, keyfiyyətli işinizə görə minnətdaram. Belə davam edin. İstərdim ki, bütün filmlərin və animasiyaları siz dublyaj edəsiniz. Bu videonu da izləyənlərə tövsiyə edirəm ki, gedib Spark-ı izləyəsiniz. Ən azından dublyaja görə. Bu qədər. Xatırladım ki, bu mənim film və dublyaj haqqında olan şəxsi fikirlərim idi. Tövsiyə edirəm ki, siz də gedib Spark-ı izləyəsiniz və sonradan animasiya barədə fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Xatırladım ki, əgər videonu bəyəndinizsə, dəstək olmaq üçün onu like edə bilərsiniz. Eyni zamanda dostlarınızla da paylaşa bilərsiniz. Özünüzə yaxşı baxın. Hələlik.